Anonsunu da etmişdik. Gələn ilin əvvəlindən bütün ölkə üzrə icbari tibbi sığortanın tətbiqinə başlanılacaq. Bununla əlaqədar qanunvericilikdə dəyişikliklər olacaq. Ölkə üzrə icbari tibbi sığortanın tətbiqində xarici təcrübədən istifadə olunacaq. Bu məqsədlə ölkəmizə xarici ekspertlər də dəvət edilib. Hazırda Azərbaycan və Avropa İttifaqı yeni əməkdaşlıqlar üzərində işləyir. Bu sırada səhiyyə, əmək, sosial müdafiə və icbari sığorta da çox önəmli yer alır. Fransa və Litvadan olan mütəxəssislər Azərbaycanlı ekspertlərlə bir yerdə çalışırlar. Uyğun zamandır ki, indi bütün elədiyimiz uğurlara baxaq və hər hansı bir çətinliklər varsa, onların həlli üçün geridə qalan vaxtımızdan çox səmərəli istifadə edək. İcbari tibbi sığortanın bütün ölkə üzrə tətbiqini təmin etmək üçün müvafiq qanunvericilikdə dəyişikliklər də həyata keçiriləcək. Bu barədə icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev məlumat verib. Onları hamısını artıq layihə şəklində, aidiyyatı qurumlarla da müzakirələr səviyyəsində aparmışıq. Yeniliklər əsasən sığorta ilə bağlıdır. Yəni ki, əhali sığortalandığında hansı zamanlarda bu sığortalı sayılır, sığorta haqqı necə ödənilir, hansı zamanda bu sığortadan istifadə edə bilir və tibbi təminatlar nədən ibarətdir, bu kimi məqamlar öz əksini tapacaq qanunda. Qaldı ki, bu dəyişikliklərin nə vaxt olacağına? İcbari tibbi sığortanın daha geniş şəkildə tətbiqi üçün hüquqi bazanın genişləndirilməsi istiqamətində Milli Məclis tərəfindən iş aparılır və payız sessiyasında tibbi sığorta haqqında qanuna çox ciddi əlavə və dəyişiklər ediləcəkdir ki, inşallah gələn ildən heç bir mani olmadan icbari tibbi sığorta bütün ölkə ərazisində tətbiq olunsun. Dəyişikliklər mərhələli şəkildə həyata keçiriləcək. Nərimin İbrahimova, Vasif Lətifov, Mingəçevir.